Dostlar, baxın bu sual məni də, çapçımız Fidan xanımı da çox yorub. Müştəri deyir ki, ay qardaş, telefonumda bu rəng parıldayır, bəs kağızda niyə belə sönük düşür? Başa sala bilmirik ki, telefonun içində işıq yanır, amma kağızın bataryası yoxdur axı, işıq saçsın, parıldasın. Biz bacardığımızın ən yaxşısını edirik, buna əmin ola bilərsiniz. Amma fizika qanunlarını dəyişə bilmirik. Həqiqətən də düz deyirsiniz. Elə bilirlər ki, biz bilərəkdən rəngi öldürürük. Axı printerin 4 boyası var. Mavi, qırmızı, sarı və qara. Müştərinin o telefonda bəyəndiyi rəngi almaq üçün mən gərək printerə sehrli çubuq əlavə edeyim. Ən əsası da o tünd göy rəng. Printer bəzən onu bənövşəyi rəngi çəkir. Müştəriyə deyəndə ki, gəlin sizə nümunə çıxardaq. Deyirlər ki, yox, vaxt yoxdur, çap elə getsin. Sonra da günahkar biz oluruq. Bax, əsas məsələ budur. Biz deyəndə ki, nümunəyə baxın, elə bilirlər ki, bəhanə edirik. Bilərəkdən vaxtı uzadırıq. Fidan xanım, sən o gün bu vizitkada rəngi tutuzdurmaq üçün neçə dəfə nümunə çıxartdın? Azı 5 dəfə nümunə çıxardım. Rəngi 1% azaldıb 1% çoxaldıram ki, müştərinin istədiyi o rəngi tutum. Kağız da var ki, o da rəngə təsir edir. Mat kağızda bir cür, parlaq kağızda isə tamam başqa cür çıxır. Ona görə də dəyərli müştərilər, dizaynerlərinizə deyin, rəngləri Semeta göndərsin, RGB yox. Yoxsa bizim də, sizin də boşuna vaxtınız gedir. Gördüyünüz kimi, çap sadəcə Ctrl+P düyməsi deyil. Burada həm texnika var, həm də çapçımızın səbri və əsəbləri. Qısası, işinizi riskə atmayın. Gəlin bir dənə nümunə çıxaraq, bəyənin, sonra tiraj verək. Sizin də canınız rahat olsun, bizim də.